şəhərində və Göygöl rayonunda keçirilmiş tədbirlərə həsr olunmuş xüsusi buraxılışla davam etdiririk. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Gəncə şəhəri və Göygöl rayonunda bir sıra sosial və sənaye obyektlərinin açılışında iştirakı. Tarixi mənbələrdə eramızdan əvvəlki əsrlərə aid edilən Gəncə ölkəmizin zəngin keçmişə malik qədim şəhərlərindəndir. Mühüm karvan yolları ayrıcında yerləşməklə bu şəhər tarixən yaxın və orta şərqdə mədəniyyətin, sənətkarlığın və ticarətin böyük mərkəzi kimi tanınıb. Tarixi müxtəlif dövrlərində tikilmiş karvansaray və qalalar, müdafiə qurğuları və imarətlər, məscidlər və məbədlər memarlığımızın parlaq nümunələri olaraq şəhərə bu gün də xüsusi yaraşıq verir. Son illər Gəncə öz qədimliyini və tarixiliyini qorumaqla yanaşı, dinamik inkişaf edir, sürətlə müasirləşir. Şəhərdə bir sıra mühüm infrastruktur layihələri uğurla həyata keçirilib. İqtisadi yüksəliş, sosial tərəqqi, mədəni intibah Gəncənin tarixi reallıqlarıdır. Prezident İlham Əliyev ölkəmizin digər şəhər və rayonları kimi Gəncənin inkişafını da daim diqqət mərkəzində saxlayır. Təsadüfü deyil ki, son 10 ildə dövlət başçısı 11 dəfə bu şəhərdə olub, sakinlərlə görüşlər zamanı qaldırılan məsələlərin həlli ilə bağlı və bütövlükdə Gəncənin sosial-iqtisadi inkişafını sürətləndirməsinə dair əlavə tədbirlər haqqında bir çox mühüm sərəncamlar imzalayıb. Prezident İlham Əliyevin sərəncam və göstərişlərinin davamlı icrası şəhərin iqtisadiyyatının yüksəlişində, əhalinin yaşayış səviyyəsinin yaxşılaşmasında həlledici amil olub. Şəhərdə yollar genişləndirilib, qədim binalar bərpa olunub, iri yaşıllıq zolaqları salınıb, geniş miqyaslı abadlaşdırma və yenidən qurma işləri həyata keçirilib. Cavad xan məqbərəsi tikilib, Cömərd Qəssab türbəsi bərpa olunub, Rəmzi Gəncə darvazası, Mircəlal Paşayevin ev muzeyi və Gəncə Elmi Ədəbi Tədqiqat Mərkəzi tikilərək istifadəyə verilib. Şah Abbas Məscidi, Xanbağı Mədəniyyət və İstirahət Parkı əsaslı təmir olunub, Şah Abbas və Uğurlu Xan karvansarayları əsaslı şəkildə bərpa olunur. Bu illərdə Beynəlxalq Hava Limanı, Müalicə Diagnostika Mərkəzi, Olimpiya İdman Kompleksinin Üzgüçülük Hovuzu, Gəncə Regional İnformasiya Mərkəzi, Daxili Qoşunların İnsalı Hərbi Hissəsi üçün Zabit Yataqxanası və 4 mehmanxana bir çox komitə və nazirliklərin regional şöbələri üçün binalar tikilib. Son 10 ildə 3 məktəb binası inşa edilib, 24 məktəb binası əsaslı təmir olunub, 6 tam orta məktəbin, 2 peşə liseyinin, peşə məktəbinin tikintisi davam etdirilir. Dövlət başçısından imzaladığı sərəncamlara əsasən İmamzada dini tarixi kompleksinin əsaslı təmiri ilə əlaqədar Prezidentin ehtiyat fondundan ümumilikdə 9 milyon manat vəsait ayrılıb və hazırda kompleksdə yenidən qurma, bərpa və abadlaşdırma işləri davam etdirilir. Prezident İlham Əliyevin dahi söz ustadının, Nizaminin 870 illik yubileyinin keçirilməsi haqqında imzaladığı tarixi sərəncamı, Gəncədə Nizami Mərkəzinin yaradılması haqqında göstərişi, Azərbaycanı dünyaya tanıdan Əbədi Yaşar şairin məqbərəsinin dövlət qayğısı ilə əsaslı şəkildə yenidən qurulması yeni yazılan tarixdir. Gəncə xüsusilə son illər misli görünməyən uğurlara imza atıb. Son 10 ildə şəhərdə ümumi məhsul buraxılışı, sənaye məhsulunun həcmi, kənd təsərrüfatının ümumi məhsulu, əsas kapitala yönəldilmiş vəsait, o cümlədən tikinti quraşdırma işlərində dəfələrlə artım müşahidə olunub. 2013-cü ildə 4412 yeni iş yeri açılıb, ondan 3400-ü daimidir. Şəhərdə nəhəng quruculuq işləri uğurla davam etdirilir. 2013-cü il Gəncə üçün daha da yadda qalan oldu. Belə ki, Gəncə şəhəri 2016-cı ilin Avropa Gənclər Paytaxtı seçildi. Azərbaycanın bu qədim şəhəri Gənclər Paytaxtı adını qazanmaq üçün namizədliyi qəbul edilən 12 şəhər sırasından seçilmiş 5 şəhərlə İspaniyanın Badajoz və La Laguna, İrlandiyanın Galway, Bulqaristanın Varna, Litvanın paytaxtı Vilnius şəhərləri ilə final mərhələsində mübarizə apararaq qalib gəldi. Gəncə Avropa Gənclər Paytaxtı seçilməklə bir daha sübut olundu ki, Azərbaycanın uğurlu dövlət gənclər siyasəti öz nəticəsini verir. Avropa İttifaqı və Avropa Şurasının məhz Gəncəni Avropa Gənclər Paytaxtı elan etməsi bu şəhərə qitə miqyasında verilən önəmin bir göstəricisidir. Dövlət başçısı əvvəlcə yenidən qurulan Heydər Əliyev parkında Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev Prezident İlham Əliyevə Heydər Əliyev parkında aparılan yenidən qurma və abadlıq işləri barədə məlumat verdi.
Qeyd olundu ki, parkda quruculuq işlərinə 2012-ci ildə başlanılıb. Heydər Əliyev parkının girişində möhtəşəm zəfər tağı ucaldılıb. Orijinal layihə əsasında inşa olunan bu istirahat ocağında muzey və kafe də fəaliyyət göstərəcək. Bura gələn qonaqlar Zəfər tağının açıq seyrəngahından şəhərin və Heydər Əliyev parkının mənzərəsini seyr edə biləcəklər. Göz oxşayan xiyabanda böyük həcmdə yaşıllaşdırma işləri həyata keçirilib və burada istirahat üçün hər cür şərait yaradılıb. Parkda yaradılan süni göl və nəfis şəlalə bu məkana xüsusi gözəllik verir. Bundan başqa, park kompleksində müxtəlif məişət obyektləri, əyləncə mərkəzi, istirahat güşələri və az yaşlı uşaqlar üçün nağıl qəhrəmanlarını canlandıran Disneyland əyləncə mərkəzi də fəaliyyət göstərəcək. Hazırda parkda gənclər üçün əyləncə mərkəzi və qış parkının tikintisi davam etdirilir. Qeyd olundu ki, ümummilli lider Heydər Əliyev hələ Sovet dövründə burada Gəncənin rəmzi sayılan çinar ağacları əkib. Həmin ağaclar parka xüsusi gözəllik verir. Azərbaycan dövlətçiliyinin möhkəm əsaslar üzərində qurulmasında, Respublikanın hər tərəfli inkişafında, ölkədə bütün sahələrin canlanmasında müstəsna xidmətləri olan ümummilli lider Heydər Əliyevin xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Respublikamızın bütün bölgələrində, o cümlədən Gəncədə çox mühüm işlər görülür və vacib layihələr reallaşdırılır. Bu tədbirlər sırasında dahi şəxsiyyətin adını daşıyan, onun siyasi irsinin öyrənilməsində xüsusi əhəmiyyət kəsb edən mərkəzlərin rolu böyükdür. İndi bu cür mərkəzlər paytaxt Bakı ilə yanaşı bölgələrdə də inşa olunur. Gəncədə möhtəşəm layihə əsasında yeni tikilən Heydər Əliyev mərkəzi ümummilli liderin xatirəsinə dərin ehtiramın parlaq nümunəsidir. Mərkəzdə ümummilli liderin həyat və fəaliyyətinin müxtəlif dövrlərinə əks etdirən fotolar və eksponatlar yer alıb. Burada dünyanın nüfuzlu siyasətçilərindən olan Heydər Əliyevin Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun möhkəmləndirilməsi, bu böyük şəxsiyyətin həyata keçirdiyi məqsədyönlü siyasət nəticəsində müstəqilliyin ilk illərində ölkəmizdə vətəndaş müharibəsinin qarşısının alınması, iqtisadiyyatın ağır böhran vəziyyətindən çıxarılaraq inkişaf yoluna qədəm qoyması, qüdrətli ordu quruculuğu istiqamətində həyata keçirilən mühüm tədbirlərə əks etdirən foto, kitab və digər vəsaitlərə geniş yer verilib. Ümummilli liderin Azərbaycançılıq fəlsəfəsinin təbliği gələcəkdə Azərbaycan vətəndaşlarının dünyada gedən müasir proseslər çərçivəsində öz vətəni, milləti və xalqının taliyi ilə bağlı geniş miqyaslı layihələrdə iştirakının təmin olunması, onların arzu və niyyətlərini gerçəkləşdirmək əzminin reallaşması baxımından mühüm əhəmiyyət daşıyan Heydər Əliyev mərkəzinin inşası Azərbaycanın müasir reallıqlarını əks etdirir. Prezident İlham Əliyev Heydər Əliyev mərkəzinin açılışında iştirak etdi. Dövlət başçısına Heydər Əliyev mərkəzində görülən işlər barədə məlumat verildi. Qeyd olundu ki, burada ümumili lider Heydər Əliyevin əzəmətli heykəli ucaldılıb. Ulu öndərə Gəncələrin sonsuz məhəbbətinin təcəssümü olan Heydər Əliyev mərkəzinin tikintisinə 2012-ci ildən başlanılıb. Mərkəzin əhatə etdiyi ərazidə müasir memarlıq üslubunda orijinal fəvvarələr və müasir işıqlandırma sistemi quraşdırılıb. Ərazidə əsaslı abadlıq və yaşıllaşdırma işləri görülüb. Dövlət başçısı Heydər Əliyev mərkəzinin açılışını etdi. Dövlət başçısına məlumat verildi ki, Heydər Əliyev mərkəzinin tikintisinə şəhər salma memarlığının son nailiyyətlərindən, həmçinin keyfiyyətli və müasir materiallardan istifadə olunub. Binanın fasadında böyük peşəkarlıqla işlənən milli memarlıq elementləri diqqəti çəkir. Mərkəz perimetr boyunca 8 bucaqlı sütunlarla əhatə olunub. 3 mərtəbəli mərkəzdə şüşədən müasir künbəz quraşdırılıb. Künbəzdə Azərbaycanın xəritəsi əks olunur. Burada fəaliyyət göstərəcək Heydər Əliyev muzeyi, Ulu Öndərin keçdiyi zəngin həyat yolu və çoxşaxəli fəaliyyətini dolğun əks etdirir. Muzeydə Heydər Əliyevin uşaqlıq və gənclik illəri ilə yanaşı, onun zəngin fəaliyyətinin bütün dövrləri barədə ətraflı məlumat almaq mümkündür. Ulu Öndərin Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri və Azərbaycan Respublikasının prezidenti kimi 1993-2003-cü illərdə həyata keçirdiyi böyük işlər, Azərbaycanın rifahı, gözəl gələcəyə naminə apardığı düşünülmüş siyasət, ölkəmizin hər tərəfli sosial-iqtisadi inkişafına yol açan layihələr, ordu quruculuğu, xarici siyasət, mədəniyyət və digər sahələrə dair maraqlı fotolar, müxtəlif sənədlər, o dövrlərə aid kitablar, qəzetlər və digər materiallara muzeydə geniş yer verilib. Burada ümummilli lider Heydər Əliyevin Gəncə şəhər
şəxslərinə müxtəlif illərdə tarixi səfərlərini əks etdirən kitablar və qəzetlər də nümayiş etdirilir. Muzeydə Gəncənin son illərdə keçdiyi əsaslı sosial-iqtisadi inkişaf yolu, Prezident İlham Əliyevin Gəncəyə göstərdiyi diqqət və qayğısının bariz nümunələrinə də geniş yer ayrılıb. Ekspozisiyada informasiya-kommunikasiya texnologiyalarının imkanlarından da peşəkarlıqla istifadə olunması diqqəti çəkir. Heydər Əliyev mərkəzində oxuzalı, elektron kitabxana, xarici dil kursları, IDEA İctimai Birliyi Resurs Mərkəzi, video konferans salonu, hər tərəfi təchizatı olan iclas və konferans salları var. Aksalında şəhərin ictimai-siyasi həyatında baş verən mühüm hadisələr və əlamətdar günlərlə bağlı tədbirləri yüksək səviyyədə keçirmək mümkündür. Xalçaçılıq tədris mərkəzi, rəqs dərnəyi və sərgi salonu da muzeyin layihəsinin orijinallığına dəlalət edir. Heydər Əliyev mərkəzi ilə tanışıqdan sonra Prezident İlham Əliyev Gəncə şəhər ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Bu möhtəşəm Heydər Əliyev mərkəzinin açılışına biz toplaşmışıq. Bu gözəl hadisə münasibəti ilə sizi və bütün gəncəlləri ürəkdən təbrik edirəm. Düz 2 il bundan əvvəl, 2012-ci ilin yanvarın 21-də bu parkın təməl daşı qoyulmuşdur. Və belə gözəl təsadüfdür ki, düz 2 ildən sonra biz parkın və möhtəşəm mərkəzin açılışını qeyd edirik. Bu parkın və mərkəzin yaradılması çox böyük hadisədir. Möhtəşəm mərkəz Ulu Öndərin xatirəsinə olan gözəl abidədir. Ulu Öndərin həyat və fəaliyyətinin bütün anları, bütün mərhələləri burada əks olunur. Eyni zamanda istənilən beynəlxalq tədbirin keçirilməsi üçün də gözəl imkanlar var. Eyni zamanda bu böyük parkın yaradılması bir möcüzədir. Deyə bilərəm ki, Azərbaycanın ən böyük parkıdır. Ərazisi 450 hektardır. Uzunluğu 2 kilometr. Bütün gəzinti üçün, istirahət üçün bütün imkanlar vardır. Və cəmi 2 il ərzində bu gözəl yeni bir məhəllə demək olar ki, yaradılıbdır. Və əminəm ki, bu parkın ətrafında gələcəkdə yeni yaşayış binaları da tikiləcək. Belə proyektlər var. Və dünyada bir neçə böyük park var, onlardan biri də Gəncə parkıdır. Dünyanın 5 ən böyük parkın artıq arasında Gəncə parkı da vardır. Və bu əlbəttə ki, nəinki gəncəlləri, bütün Azərbaycan xalqını sevindirir. Çünki boş ərazidə 2 il ərzində belə möhtəşəm parkın, mərkəzin yaradılması gəncəllərin öz diyarına olan məhəbbətinin əlamətidir. Mən bütün bu uğurlar münasibətilə sizi ürəkdən təbrik edirəm. Burada bundan sonra da abadlıq işləri aparılacaqdır. Minlərlə, bəlkə də 10 minlərlə ağac əkilmişdir. Və bu ağaclar getdikcə böyüyəcək, yeni ağaclar əkiləcək, yeni binalar, yaşayış binaları tikiləcək. Gözəl bir göl yaradılıbdır. Amfiteatr. Yəni bu doğrudan da bir möcüzədir. Və əminəm ki, gəncəllər və şəhərin qonaqları buraya gələrkən ən xoş təəssüratlarla buradan ayrılacaqlar. Belə möhtəşəm layihənin icra edilməsi üçün gəncəllər çox böyük səylər göstərmişlər. Xüsusilə yerli icra hakimiyyəti və fəallar, gəncə sakinləri və bu doğrudan da gözəl hadisədir. Bir daha bu gözəl hadisə münasibəti ilə sizi təbrik edirəm. Belə işlər sözün əsl mənasında öz xalqına, öz şəhərinə, diyarına olan məhəbbətin təzahürüdür. Və ümumiyyətcə Gəncə gözəlləşir, abadlaşır. Bu mənim Gəncəyə 12-ci səfərimdir. Mən demək olar ki, son 10 il ərzində hər il, yaxud da ki, ildə 2 dəfə olmuşam və hər dəfə olanda görürəm yeniliklər, dəyişikliklər, abadlıq, quruculuq, indi binalar təmir edilir, küçələr genişlənir, gözəl
bərpa işləri aparılır. Gəncənin memarlığına xas olan xüsusi memarlıq üslubu qorunur, saxlanılır, harada lazımsa bərpa edilir. İctimai yerlər salınır, bu da çox önəmlidir. Mən dəfələrlə demişəm ki, Bakıda və bütün başqa şəhərlərdə ictimai yerlər yaradılmalıdır. Parklar, bağçalar, ictimai zonalar ki, insanlar burada öz asudə vaxtlarını keçirsinlər. Bu ictimai yerlərin arasında ən böyüğünü siz yaratmışsınız. Ən böyük park, ictimai mərkəz Gəncədədir. Və əlbəttə ki, parkın gələcək inkişafı, abadlaşması, burada yeni mədəniyyət ocaqlarının yaradılması əlbəttə ki, bütün gəncəliləri buraya cəlb edəcəkdir. Gəncənin mədəni həyatı zəngindir. Həmişə belə olubdur. Gəncə Azərbaycanın o cümlədən mədəniyyət mərkəzlərindən biri olmuşdur. Və hal-hazırda şəhərin mədəni həyatı kifayət qədər zəngindir. Yeni muzeylər açılır. Nizami Müzeyi, Məsxəti Gəncəvi Mədəniyyət Mərkəzi. Ondan əvvəl bir neçə muzey açılmışdır. Filarmoniyanın tikintisi davam edir. Hesab edirəm ki, daha da sürətli işlər getməlidir. Bu məqsədlə əlavə tədbirlər görüləcək ki, qısa müddət ərzində filarmoniyadan istifadə verilsin. Bilirəm ki, gəncəllərin böyük arzusudur ki, filarmoniya olsun, olacaq. Artıq daş işləri başa çatmaq üzrədir. Hesab edirəm ki, bu ildə olmasa gələn il filarmoniyanın açılışını biz bərabər qeyd edəcəyik. Yəni, şəhərin çox zəngin və dolğun ictimai, mədəni həyatı vardır. Və bu, əlbəttə ki, məni sevindirir, çünki Gəncə Azərbaycanın qədim şəhəridir, ikinci şəhərdir, nizami yurdudur. Və əlbəttə ki, Gəncənin tarixi keçmişini, zəngin tarixi irsini qorumaq hər bir Azərbaycan vətəndaşının borcudur. Və eyni zamanda Gəncə müasirləşir, burada yeni binalar tikilir, o cümlədən sənaye inkişaf edir. Böyük sənaye kompleksləri tikilir, iş yerləri açılır və Gəncə Azərbaycanın sənaye mərkəzinə də çevrilir. Bu barədə bildiyiniz kimi mən bir neçə dəfə öz fikirlərimi bildirmişəm. Burada yeni sənaye komplekslərinin alüminiumlə bağlı polad ərilmə kompleksinin tikintisi nəzərdə tutulur və burada ümumiyyətcə iş yerlərinin açılması ilə bağlı gələcək planlar da həyata keçiriləcək və ola bilər ki, yaxın gələcəkdə başqa rayonlardan da işləmək üçün Gəncəyə gələcəklər. Bir sözlə, şəhərin inkişafı çox sürətlidir, təqdirə layiqdir. Gəncənin gələcək inkişafı ilə bağlı konkret fikirlər var, planlar var. Əminəm ki, onların hamısı reallaşacaq və Gəncənin inkişafı üçün əlavə işlər də görüləcəkdir. Bütövlükdə ölkəmizdə işlər yaxşı gedir. 2013-cü ilə biz yaxşı nəticələrlə başa vurmuşuq. 2014-cü ildə yaxşı başlayıbdır. İlin birinci ayında biz sizinlə görüşürük. Və əminəm ki, Gəncə üçün, bütün başqa şəhər və rayonlarımız üçün 2014-cü ildə uğurlu il olacaq. Çünki iqtisadiyyat artır, sosial məsələlər öz həllini tapır. Beynəlxalq müstəvidə Azərbaycan öz yerini möhkəmləndirir. Bir sözlə, bu ili də uğurla başa vurmaq üçün bütün imkanlar var. Sadəcə olaraq biz fəal işləməliyik, hələ öz yerində, öz zəhməti ilə, işi ilə doğma vətənimizin inkişafına öz tövbəsini verməlidir. Və gəncəllərin fəaliyyətini mən xüsusi ilə qeyd etmək istəyirəm. Siz həmişə öz dövlətinə çox bağlı olmuşsunuz, müstəqilimizin möhkəmlənməsində də fəal olmuşsunuz və Azərbaycan Demokratik Respublikası da Gəncədən başlayıbdır. Və bu dövlətçilik ənənələri yaşayır, yaşayacaq. Ölkəmizin inkişafı üçün bütün lazım tədbirlər görülür, görüləcək. Azərbaycan bundan sonra da yalnız irəliyə gedəcəkdir. Bir daha sizi ürəkdən salamlayıram. Ya
Gəncəlilərin səlamı, salamını mən sizə çatdırmaq. Biz görüşmüşük keçən ay. Bəli, bəli, Qusarda. Səmimi salamlarını sizə çatdırıram. Gəncəllər sizlə fəxr eləyir. Mən də fəxr eləyirəm. Sevincimlə yaşamamışam. Sağ ol, sağ ol. Oğul necədir? Məşq eləyir. Bu olimpiyadada da sevindirəcəm. Sonra Gəncə Dövlət Universitetinin Elmi İşlər üzrə prorektoru Pərvin Kərimzadə çıxış etdi. Möhtərəm cənab prezident, icazə verin sizin bu milli mənəvi dəyərlərin beşiyi olan doğma Gəncəmizdə salamlayaq. Bütün Gəncəlilər adından Nizami yurduna xoş gəlmişsiniz deyək. Qarşısında dayandığımız sizin də vurğulandığınız kimi möhtəşəm Heydər Əliyev mərkəzi, bütün Gəncəlilərin cahan şümül şəxsiyyət olan Heydər Əliyevə dərin məhəbbətinin və hürmətinin rəmzi ifadəsidir. Çünki inanın ki, hər bir gəncəlinin bu mərkəzin ərsəyə gəlməsində öz töhfəsi vardır. Bizim bu Heydər Əliyev mərkəzində ulu öndərin irsi öyrəniləcək. Azərbaycançılıq fəlsəfəsi, dövlətçilik məfkürəsi, Azərbaycan dili, tarixi, mədəniyyətinin təbliği sahəsində mühüm işlər görüləcəkdir. Amma ən əsası burada TOEFL IELTS kursları təşkil olunacaq ki, onlar gənclərimiz üçün xaricdə təhsil almağa geniş imkan yaradacaq. Gənclərin asudə vaxtının təşkili üçün xüsusi yaradıcılıq dərnəkləri, Xalçaçılıq tədris mərkəzi eyni zamanda 10D sinema da fəaliyyət göstərilir. Bir sözlə, biz əminik ki, tezliklə bura bütün gəncəllərin üst tutduğu ən sevimli məkana çevriləcəkdir. Cənab Prezident, bizim şəhər son dövrlərdə özünün intibah dövrünü yaşayır. Gəncəyə daxil olanda biz nizami möhtəşəmliyi ilə qarşılaşırıq. Nizami Gəncəvinin xəmsəsindən olan daş kitabələr, yenidən qurulan nizami məqbərəsi, nizami muzey, bütün bunlar İnsanların qəlbini riqqətə gətirir. Əlbəttə ki, bunlar sizin xüsusi diqqət və qayğınız nəticəsində mümkün olmuşdur. Gəncədə son dövrlərə qədər əgər bir muzey var idisə, bugün 5 muzey öz zənginliyi ilə hər birimizin qürur mənbayına çevrilib. Gəncəlilər hər zaman öz şəhərləri ilə qürur duyub, amma bugün inanın bu qürurun həddi-hüdudu yoxdur. Bizə bu fəxarət hissini bəxş etdiyiniz üçün gəncəlilər adından təşəkkürümüzü bildirdik. Bütün dünya 21-ci əsrin əvvəllərində gender bərabərliyindən, qadınların cəmiyyətdəki mövqeyindən danışır. Halbuki bizim Gəncəli xanım olan Məhsəti Gəncəvi hələ 900 il öncə cəmiyyətdə öz mövqeyini təsdiqlədi. Bir şairə, şahmatçı, filosof, musiqiçi kimi adını tarixə yazdı. Məhz sizin dəstəyinizlə bu xanım Məhsəti Gəncəvinin yaradıcılığının 900 illiyi təkcə Azərbaycanda deyil, ən yüksək səviyyədə UNESCO-nun xətti ilə qeyd olundu. Məhsəti Gəncəvi bütün dünyada maraq və məhəbbətlə qarşılandı. İcazə versəz fürsətdən istifadə edib, Azərbaycan mədəniyyətinin, eləcə də onun tərkib hissəsi olan Gəncə mədəniyyətinin nümunələrini dünyada təbliği sahəsində misilsiz xidmətləri olan Heydər Əliyev Fondunun prezidenti, Xanımlar Xanımı, Mehriban Xanıma bütün Gəncə İctimaiyyət adından öz təşəkkürümüzü bildirir. Xüsusilə qeyd etmək istəyirəm ki, məhz Mehriban Xanımın sayəsində Nizami Gəncəvinin, Məhsəti Gəncəvinin əsərləri Avropada sərgiləndi. Bir daha bu insanların dühası Avropada öz təsdiqini tapdı. Hələ onu da qeyd edərdik ki, Təsəvvür edin, yazdığı dövrdən bugünə qədər Nizami Gəncəvinin, Məhsəti Gəncəvinin yaratdıqları dövrdən bugünə qədər nə qədər kitab çıxmışdıqsa, son dövrdə ondan daha da artıq. Azərbaycan, Rus, Fransız, İngiliz, bütün dünya dillərində kitablar çıxdı və yayıldı. Cənab Prezident, biz hər zaman sizin siyasətinizi izləyirik. Sizin apardığınız məqsəd yönlü, cəsarətli siyasətin uğurları göz qabağındadır. Bütün Azərbaycanda olduğu kimi Gəncəmizdə də son prezident seçkilərində insanlar o qədər böyük fəallıq göstərdi ki, bu bizi sevindirməyə bilmir və bütün insanlar öz düzgün seçimini etdilər. Çünki xalqımız əslində doğrudan da uzaq görən və qədir bilən xalqdır. Və qədir bilən xalq başa düşdü ki, ulu öndər ideyaları yaşadıqca Azərbaycan da var olacaqdır. Odur ki, biz əminik, bütün gəncəllər hər zaman sizinlə olub və gələcəkdə də sizinlə olacaqdır. Milli Elmlər Akademiyasının Gəncə bölməsinin akademik katibi, əməkdar elm xadimi Fuad Əliyev də Gəncənin inkişafına göstərdiyi diqqət və qayğıya görə dövlət başçısına həm yerlərinin ən xoş arzularını çatdırdı. Cənab Prezident, mən də qısaca olaraq Gəncəmizdə elm təhsil sahəsində böyük layihələrin həyata keçirilməsi haqqında qısaca məlumat vermək istərdim. Cənab Prezident, hələ 1980-ci ildə ulu öndərimiz Azərbaycan Respublikasının memarı, qurucu yaradıcı Heydər Əliyev rəhmətli Gəncə şəhərinin inkişafını, elm təhsil sahələrini, universitetləri görərək burada Kirabat Regional Elmi Mərkəzi yaratdı. Həmin elmi mərkəzinin yaranması o dövr üçün çox böyük bir hal idi. Və biz çox minnətdarıq sizə ki, cənab prezident, siz ulu öndərimizin irsini davam etdirərək Gəncə Regional Elmi Mərkəzinin nəzdində, bazasında Gəncə bölməsini yaratdınız və onun tərkibində 7 institut fəaliyyətə başlamışdır.
bu institutların fəaliyyətə başlamasında biz Milli Elmlər Akademiyasının rəhbərliyinə, Prezident yanında Elmin İnkişaf Fonduna və Şəhər İcra Hakimiyyətinə dərin minnətdarlığımızı bildiririk ki, o institutlar artıq təşəkkül formada işə başlamışdır. Siz bayaq çıxışınızda çox gözəl qeyd etdiniz ki, Gəncə metallurgiya sahəsində böyük bir tradisyon deməli işləri olan bir şəhərdir. Əlvan metallurgiya sənayesi Gəncədə daimən 60-cı illərdən fəaliyyət göstərir və bu yaranan institutlar biz bilirik ki, qarşımıza məqsəd qoymuş ki, bu metallurgiya sənayesinin inkişafında elmi nailiyyətlər orada innovativ xarakterli tətbiqləri özünü göstərməlidir. Cənab Prezident, biz yalnız bu yaranan, siz bu ili 2014-cü ili sənaye ilə elan etdiniz. Cənab Prezident, siz qeyd etdiniz ki, burada polad istehsalı kompleksi yaranacaq. Bu çox nəhəng bir kompleksdir. Biz alimlər bunu çox yaxşı başa düşürük və bu sahədə də tədqiqat işləri var. Gəncəmiz, yəni qərb bölgəsi yalnız dəmir, alüminium, qızılla deyil, eyni momentdə metallurgi üçün çox vacib olan kobaltdır, titandır. Bu zonada, yəni Filiçay yataqlarında bu çox zəngin yayılır və biz hesab edirik ki, gələcəkdə bu sahələrdə də Gəncə öz inkişafını tapacaqdır və təsadüfü deyil ki, 1 milyonluq şəhərin layihəsini bir şəhər icra hakimiyyətinə müzakirə olundu və Gəncənin bu böyük inkişafına görə biz sizə öz dərin minnətdarlığımızı bildiririk. Cənab Prezident, bir də şəhərimizdə çox sualım ki, 5 qəsəbənin yaranması haqqında sərəncam verdiniz. Bu artıq həmin qəsəbələrin infrastrukturasında böyük işlər aparılır, tamamilə yeniləşmə işləri qurulur və bütün bunlar sözsüz ki, Gəncəlilərdə sizə qarşı böyük fəxrət hissi yaradır. Dövlətimizə, dövlətçiliyimizə olan münasibəti bir daha sübut edir. Bu Gəncəlilərdə bir yaxşı söz var, deyir, görünən dağa bələdçi nəyə lazım? Cənab Prezident, siz özünüz gözünüzlə gəzdiniz və çox böyük layihələrin bir neçəsindən tanış oldunuz. Gəncəlilər bütün bunlara görə sizə minnətdarlıq edir. Çünki Gəncəmiz tarixən çox qədim milli mədəniyyətə malik bir şəhər olmuşdur. Biz keçən dəfə yanvarın 20-sində Cavad xan küçəsində siz çox gözəl Gəncəlilərə bir tövsiyə verdiniz ki, burada Cavad xanın ruhu hiss olunur. Siz qədim Gəncənin tarixi köklərini alimlər araşdırmalıdır. Və bu sahədə də biz 150-dən artıq tarixi abidə yenidən pasportlaşdırıldı. Onlar Gəncə memarlıq üslubunda yenidən deməli təmir olunaraq öz sakinlərinə qaytardı. Və yəqin ki, şəhərimizi gördünüz, Nizaminin adını daşıyan böyük bir küçədə heç də Cavad xandan geri qalmayan Milli Gəncə üslubunda, Nizami Gəncəvi demişkən, qırmızı kərpiçlə Gəncənin o tradisyon tikinti xəssələrinə xas olaraq böyük bir şəhər yaratdı. Gəncəmizdə siz dediniz ki, böyük xiyabanlar, ən böyük də hələ 10-11-ci əsrdən başlayan klassiklərimizin tarixi abidələri bugün bərpa olunur. Gələn bütün qonaqlar, Amerikadan bizə arxeologlar gəldi, alimlər gəldi, biz onları tanış etdikdə məhdəl qaldı. Gəncəmizdə olan Nizaminin əsərlərindəki musiqi alətlərlə siz tanış oldunuz. Bu heç Avropada olmadıqda bizdədir. Mirzə Şəfi kimi böyük duhanın əsərlərini Avropada klassik musiqilər yazdı. Yəni Gəncə çox böyük, çox gözəl bir şəhərdir və biz Gəncəlilər sizə çox minnətdarlıq edirik. Çünki siz Gəncəmizdə nəinki elm təhsil sahəsində bu milli dəyərlərimizin bu formada bərpa olmasına çox böyük köməklik göstərsiniz və biz bir daha bütün Gəncə ziyalıları, alimləri, sizə bu dövlətə, dövlətçiliyinizə göstərdiyi qayğıya görə, elmimizə bu qədər göstərdiyiniz qayğıya görə dərin minnətdarlığımızı bildiririk və siz dediyiniz bütün qərarlar Gəncədə yüksək səviyyədə həyata keçiriləcək. Çox sağ olun ki, gəlir. Sağ olun. Daha sonra Gəncə Dövlət Universitetinin Tarix Fakültəsinin dekanı Profesor Həsən Bala Sadıqov çıxış etdi. Cənab Prezident, qədim tarixi ənənələrə, parlaq keçmişə, dünya tarixində dərin iz bıraxan bir məmləkətin ən mühüm şəhərlərindən olan Heydər Əliyev kursuna, Azərbaycan dövlətçiliyinə, həmişə sədaqətin rəmzi olan Gəncə şəhərində çox minli ziyalılar adından salamlayıram. Cənab Prezident, mən iqtisadca beynəlxalq münasibətlər üzrə mütəxəssisəm və mən bugünkü görüşdə istərdim bir balaca beynəlxalq münasibətlər kontekstindən Azərbaycanda və Gəncədə həyata keçirilən tədbirlərin qısa xülasəsi haqqında bir neçə kəlmə burada bildirim. Doğrudan da Azərbaycan son illərdə beynəlxalq tədbirlərin ən mühüm mərkəzlərindən birinə çevrilibdir. Mən burada bir ifadəni işlətmək istəyirəm ki, Azərbaycanın ev sahibliyi etdiyi
beynəlxalq tədbirlər sözün həqiqi mənasında hazırda dünyada təşkil olunan beynəlxalq tədbirlərə yeni bir forma, yeni bir model, yeni bir məna verib yenidən dünyaya qaytarır. Bu bizim çox böyük qələbəmizdir. Çox sevindirici haldır. Gəncəlilər çox sevinirlər ki, beynəlxalq tədbirlərin çoxalması həmin tədbirlərin bir qisminin Gəncədə həyata keçirilməsində çox qüvvətli təsir göstərmiş və son bir neçə il içərisində Gəncə sözün həqiqi mənasında beynəlxalq tədbirlərin mərkəzinə çevrilmişdir. Biz buna görə sizə minnətdarlığımızı bildiririk. Deyək ki, ən mühüm tədbirlərdən biri Madrid klubunun 56 ölkənin prezident və baş nazirlərinin özündə birləşdirən Madrid klubunun tədbirləri Gəncədə keçirməsi. Bununla bərabər Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Himayədarlar qrupunun iclasının Gəncədə keçirilməsi və onların sonradan sizin tərəfindən Bakıda qəbul edilməsi, tövsiyələrinizi verməniz nizami yurduna, nizami irsinə, nizami Gəncə şəhərinin tarixinə aid mülahizələrini söyləməyiniz sözün həqiqi mənasında gəncəlləri bu böyük əzəmətləri, həqiqi mənada bu möcüzələri reallaşdırmaq həvəsləndirir, istiqamətləndirir. Cənab Prezident, mən bir məsələni demək istəyirəm. Mən bir dəfə bir şey yazmışdım. Azərbaycanın BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçilməsi məsələsi. O günləri siz də Bakıda çıxışınızda bu məsələyə çox qüvvətli toxundunuz. Dediniz ki, Azərbaycanın BMT Təhlükəsizlik Şurasına üzv olması adi tədbir deyil. Tədbirlərin zirvəsində dayanan bir tədbirdir. 16-cı round döyüş getdi. Və necə oldu ki, Azərbaycan qalib gəldi? Azərbaycan prezidentinin dünyada həyata keçirdiyi tədbirlər qalib gəldi. Burada bir ifadəni işlədirəm ixtisasıma uyğun olaraq. Dünya dövlətlərinin reyting əmsalı. Reyting əmsalı nəyə görə müəyyən olunur? Sözün bütövlüyünə görə, əqlin itliyinə görə, dünyaya göndərilən mesaja görə, dünya birliyi tutduğun yerə görə və dünya ölkələri qarşısında götürdüyün öhdəliklərə görə. Bunların hamısına görə Azərbaycanın hazırda dünyada ən böyük reytingi var. Siz qurduğunuz bugün üçün deyil, sabah üçün deyil, Gəncəni, Azərbaycanı əbədiyyət üçün qurursunuz. Allah sizə yardım göstərsin, köməklik göstərsin. Sağ olun. Sağ olun. Xoş sözlərə görə sizə minnətdaram. Siz doğrudan da çox vacib mövzulara toxundunuz. Və dediyiniz sözlər bir daha onu göstərir ki, ölkəmiz hər tərəfli şəkildə inkişaf edir. Mən bunu dəfələrlə demirəm ki, Azərbaycan hər tərəfli şəkildə inkişaf edir. Hər bir sahə üzrə konkret proqram var, planlar var, iş planı var və hər bir istiqamət üzrə biz inkişaf görürük. Mədəniyyət sahəsində. Ölkə üzrə tikilən mədəniyyət sarayları, tarixi abidələrimizin bərpası, öz tariximizi, mədəniyyətimizi dünyaya çatdırmağımız, beynəlxalq forumlarda Azərbaycan haqqında dolğun, düzgün məlumatın çatdırılması, bütün bunlar Azərbaycanı müasir və eyni zamanda böyük tarixə, mədəniyyətə malik olan ölkə kimi təqdim edir dünyaya. Sənaye ilə bağlı, siz tamamilə haqlısınız, Gəncənin çox böyük sənaye potensialı var və Gəncənin inkişafı və inkişaf planı elə tərtib edilməlidir ki, biz uzun müddətli inkişaf strategiyamızı düzgün quraq. Çünki Gəncə də böyüyəcək, Azərbaycan da böyüyəcək, əhali də artır. Gəncədə əlbəttə ki, gələcəkdə 1 milyon əhali yaşayacaq və şəhər salma strategiyası düzgün qurulmalıdır. Eyni zamanda gələcəkdə iş yerləri ilə təmin etmək üçün əlavə tədbirlər görülməlidir. Biz 1 milyondan artıq iş yerlərini yaratdıq, ancaq əhali artır. Bax, keçən il 170 min uşaq doğulub Azərbaycanda. Əhali artır, artacaq. Ona görə Azərbaycanın inkişafı, sənaye inkişafı, şəhərsalma strategiyamız buna uyğun olmalıdır. Sənaye